Dövlət Sərədi xidmətinin Mi-17 tipli hərbi helikopterinin Qızı rayon ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda ötən gün qəza yoxlaması nəticəsində şəhid olan 11 hərbiçi İkinci Şəhidlər xiyabanında dəfn edilib. Şəhid hərbiçilərdən 3-ü isə ailələrinin istəyi ilə doğulduqları ərazidə torpağa tapşırılıb. Bunlardan biri helikopterin pilotu polkovnik Füzuli Cabadovdur. O Zirəkənd qəbirsanlığında dəfn edilib. Kapitan Xəyyam Əliyev Diçan qəsəbəsində baş leytenant Fərid Nağıyev isə doğulduğu Beyləqan rayonunda dəfn edilib.